Müminat, Müslüm, Müslümat, ruhların salavatına yad edir. Allahümme salli ala Muhammed ve Ali Muhammed. İslam-ı muallimler, Seyyid-i Şühedâ, Bibaris ve Dvaris, ruhların salavatına yad edir. Allahümme salli ala Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Esselatu vesselamu ala seyyidina ve nebiyyina Muhammedin ve alihi. Allahümme salli ala Muhammed ve alihi Muhammed. Ve lanetullah ala a'daihim ecma'in. Min elan ila ligai yevmiddin. Nehmaduhu ve nesta'inuh. Rabbi şirah li sadri ve yessir li emri. وَحْلُلْ عُقْدَةً مِنْ لِسَانِي يَفْقَهُ قَوْلِي صَدَقَ اللّٰهُ الْاَلِيُّ الْعَزِيمُ Allah-u Teala ibadet taifimizi kabul eylesin inşallah. Allah-u Teala bu günü tamam müminlere mübarek ter karar versin inşallah. Allah-u Teala bizi dünya ve ahirette peygamber ve ehl-i beytinin ziyaretinden ve şefaatinden bir nesip eylemesin inşallah. Allah bizim özümüzü, neslimizi, bende neslimizi bu yolda sabit kadem eylesin inşallah. İslam'ın, Müslümanların, düşmanların tezliyce mehv-i nabud eylesin inşallah. İltiması dua eyleyenlerin duaların kabul eylesin inşallah. Hüsusen iki tane hasta var, onu iltimas edeyler müminlerden Allah-u Teala. Muhammed Ali Muhammed hatırına ve bu müminlerin abri hatırına onlara da şefaya acil inayet eylesin inşallah. Bahsimiz ki Aleyhisselam'ın malikecilere mektubundaydı. Geçen dəfə danışdıqlarımızı tekrar elədi ve geldi çıxdı bir yerə ki gerek bəli insan nəfsin təzkiyə eləsin, İqtisadi məsələsinə baxsın, ondan sonra Allahın düşməni ilə cihada qalxsın, ondan sonra bir şəhərin əhli islah olunsun, ondan sonra həmin şəhər abad olsun və təmir olunsun ki, dedik, bu silsilə olmasa o məsələn olmayacağı, düzəlməyəcək. Bir şəhərin içərisində quldur yaşasa, o şəhərin özünün təmizliyinin, gözəlliyinin bir əhəmiyyəti və bir faydası yoxdur. Gerek insanlar özleri islah olunalar. Elbette bu insanların islah mövzusunda söz çoxdur, yenə təkrar danışmaq olar, əlavə danışmaq olar. Amma çün ardıca gələn məsələlər elə insanın islahı üçündür, ona dəlalət edir. Biz keçirik təzə sözə və yeni sözə. Əmərəhu bi təqvallah. Həzrət Muxtarı Malikəcləri təqvaya əmr elədi, Allahdan qorxmaqlığa əmr elədi. Mən elə bilirəm ki, bu sözün də üstündə dayanmağa o qədər ehtiyac yoxdur. Çünki biz təqva və onun ətrafında kifayət qədər danışmışıq, oxumuşuq, eşitmişik ki, elə əgər o miqdar ki danışmışıq və eşitmişik, oxumuşuq o miqdarına əməl eləsək, elə bilirəm ki, elə bizim səviyyəmizdə o təqvadan məlumatımız var. Mən iddia eləmirəm, oxuduğum və eşitdiyim və danışdığım miqdarda mənim təqvam var. Mənim sözüm budur ki, biz təqva barəsində kifayət qədər məlumata malikük. Bu barədə təzədən məlumat verməyə ehtiyac yoxdur. Qalıb məsələ ancaq nəyə? Bizim o olan məlumatımız miqdarda nəyimizə? Əməl eləməyimizə. Mən bilirəm ki, 17 rəkət namaz vacibdir. Bunu da təkrar mənə deməyə ehtiyac yoxdur. Mənə lazım 17 rəkəti nədir? Əmələ gətirməkdir. Mən bilirəm ki, gündəlik nafilə namazlar var. Məsələn, 8 rəkət zöhrün nafiləsi var, 8 rəkət əsrin nafiləsi var, filan filan belə. Bunları bilirəm. İndi gəlib tərəfə hər gün 15 dəfə demək ki, zöhrün nafiləsi 8 dənə daha, bunun bir faydası yoxdur. Niyə? Çünki bu məlumatı o bilir, elmi var, bir dənə yol qalır ki, neynəsin, o ona əməl eləsin. Və əməl eləyəndən sonra, ondan sonra ikinci mərhələ gəlir.
O birinci mərhəliyə əməl eləyəndən eləməmişdən qabaq, hətta ikinci mərhələnin barəsində məlumat toplamaq da belə nədir? Bihudədir və əbəsdir. Məsələn, fərz eləyək, ərəb qramatikasında sərf elmi var, nəhv elmi var. Sərf elmi özü bir dənə müstəqil elmidir, nəhv elmi özü bir dənə müstəqil elmidir. Amma sərf elmini bilmədən nəhv elminə keçmək elə fayda verməyəcək sənə. Ona görə birbaşa biri gələb nəhv oxuya, onun vaxtın boş keçirməkdən başqa tələbələr qəşək bilir ki, bir heç nə əldə qazanc eləməyibdir. Gərək o ilkin mərhələni keçəsən, gərək dəstəmazı alasan, müqəddiməni eləyəsən, sonra namaz qılasan. Dəstəmaz almamış, nə qədər namaz qılsan, hamısı nədir? Batildir. Keçən dəfə ki, mən ərz edirdim bəzi məqamlardan, bəzi dəstur-ül əməllərdən, bəzi göstərişlərdən niyə deyirdim onu eləməyin, ona qulaq asmın. Ona görə ki, biz hələ İslamda birinci mərhələ ki, insanın xilqətində insaniyyətdir, sonra İslamiyyətdir, sonra imandır, sonra təqvadır. Hələ o imanın özü məndə kamilləşməyib, ta gəlib təqva mərhələsinə keçib. O mənə də deyirlər, təqvalı adamdır, ya məsələn, sənə deyirlər, bu təqvalı adamdır. Bu da da elə məsələn, başqasına nisbət ölçülür bu təqvalı adam. Bu hələ istəsən, o iman motalı, iman qabı hələ ağzına qədər olmayıb, dolmayıb. Bu təqva, o imandan doğan təqva deyir bəlkə də. Elə nədir? Da elə bu əməli eləyənə inşallah bir adam ki, məsələn, xums verir, bir adam ki, namazı əvvəl vaxtında qılır bu adama təqvalı deyərlər. Deyərlər. Amma ola bilər ki, o imanın tutumu, imanın qabı hələ elə dolu ağzına qədər döyür. Bu adam nədir? Amma elə, məsələn, imanı dolu olan adamların əməlində arada bir eləyər. Məsələn, namazı da elə əvvəl vaxtında nə eləyər? Qılar. Ən azı fərq eləyər. Niyə? Bu təqva ki, imanın üstündə oturub, bu iman möhkəm olsa, təqva əyağın onun üstünə qoyanda elə hardadır, oradan da yuxarı gedər. Amma o iman boş olsa, elə bil sən bir hündürücə qatmaq istəyirsən, əyağı bir şeyin üstünə qoyursan ki, o 2 metrə hündürlükdədir. Sən onun üstünə çıxanda səni hədəfə 2 metrə yaxınlaşdıracaq. Amma o elə bir boş şeydir ki, sən onun üstünə çıxandan sonra o qaydır yarım metrə olur. Çökür aşağı, yatır aşağı, yarım metrə olur. Eyni nədir? Ona bənzəyir. Düzdür, möminlər sipariş edirlər bizi çox naümid eləməcənə, bizə arada bir müjdə də ver, qorxutmacənə. Valla, mən qorxutmuram ki, bunu Həzrəti Əli Aleyhisselam deyir. Müjdəni də Allah Teala verib, deyir fəbəşşir, məsələn, biri budur ki, deyir fəbəşşir ibadiyyəlləzi ilə yəstəmunə qolə və yəttəbunə əhsənə. Bu, Allahın müjdə verdiyi yerlərdən biridir. Deyir, o bəndələrimə müjdə verirəm ki, cəmaatın danışıqdan, cəmaatdan danışıqların, cəmaatın söz söhbətini eşidirlər, onun nəyinə? Yaxşısına tabi olurlar, pislərin yadından çıxardırlar. Əcə, o dərədəsəsə müjdə verirəm sənə, gedətsən bir işdən. Amma adam baxır, görür ki, yox da. Biri bir dünya inqilab eləyib, bir dəfə səhv eləməyib, 50 dənə ona şey qoşurlar. Ya biri 140 dənə yaxşı iş görüb, bir dənə pis iş görüb, 40-ı yaddan çıxır, yaxşı. Dəy, bu, yəstəmunə qovlə yəttəmunə əhsənə olmadı ki. Hətta Əleyhisselam deyir, bilinən elə açıq şəkildə pis əməl gördün, onu yaxşıya yozginan. Yozmasan pisli gözündədir. Məlum. Ona görə müjdə vermək çətindir. Bir də cəhənnəmdən ki, qorxudan ki, çox danışırıq. Siz inşallah bir işdir ki, gedib gözünüzlə görəcəksiniz və orada onu elə hiss eləyəcəksiniz. Ona görə istəmirəm bunu. Danışıqla nə olsun? O şeylər elə danışıq şey də olsun. İnşallah arzu olsun ki, bu qədər ki, cəhənnəmdən işdir. Yekəş gedib bir işdə görəydik. Görəydik, o nə təhərdir. O inşallah biraz da çəkər insanı bir işdən tərəfinə. Amma hər halda mərhələ iləndir. O mərhələ, birinci mərhələ dolmasa və ondan sonra bərkiməsə, ikinci mərhələdə nədir görürsən, deyir, filankəs namazı atdı, hə? Filankəs namazı atdı, heç hələ namazı qalsın təpəsinə. Getdi hələ bir pis işləndə məşğul olur. Nəminə? O namaz qılanda bilirsiniz namaz necə qılıb, o divara çıxan şarın üstünə çıxan adam kimi.
gel ayağını koyup mesela divara çıkmağa şar ayağının altında partlayıp. Onun namazı odur olur. Ama o namaz ki Allah Kur'an'da onu tosuz verir, o namaz ki Peygamber onun adını çekip, hadisin var, İmaduddin deyip, tənxayənin fəhşay var, münkər deyip, Kur'an. Ya mesela Hazreti Peygamber deyir ki, namaz, beş vaxt namaz, beş dəfə o çayda evinin qabağından, axıdan, keçen suda çimmək kimidir ki, adam beş dəfə onda çimsə, zərrə qədər bədənində sirk dalmaz. Əgər o cürə namaz qılsaydı, o namazı tərk etməzdi. Elə deyir, gündə beş dəfə çimən adamın bədənində sirk olmaz ki. Elə deyir, beş dəfə çimən adamın bədənində sirk olmaz. Beş dəfə də Allah istəyən kimi namaz qılan adamın günahı olmaz və də o namazdan nə eləməz? Çəkinməz, o namazı tərk eləməz. İndi, əgər biz beş dəfə suda çimənin, gündə çimən adamın bədənində çiş tapırıqsa, o deməli gedib çimməyib, özün istədib, ördək kimi elə bu tərəfdən düşüb, üzə-üzə o tərəfdən çıxıb ki, elə zirzibili hamısı üstündə qalıb. Eyni onun kimi. Bəs əgər gündə beş dəfə namaz qılanı biz namazı tərk etmiş görürüksə, deməli o Peyğəmbər deyən kimi ondan nə eləməyib, istifadə eləməyib və hətta ondan qabaqki mərhələləri də nədir, yerində və düzgün formada olmur. Bizim İslamda ifrat təfrit bəhsimiz var, özü də böyük bəhsdir. Bax, Əhl-i Beyti tapşıranda Peyğəmbər nə deyirdi ki? Deyir, oradan, onlardan nə eləməyin? Dalda qalmıyın, nə də onlardan qabağa keçməyin. Dalda qalsınız, bu bəlaya düşəcəksiniz. Qabağa keçsiniz, bu bəlaya düşəcəksiniz. Bəlkə də adam bəzi halda fikirləşəndə geridə qalmaq, yəni hər kisi pisdir. Amma qabağa keçmək geridə qalmaqdan daha pisdir. Çünki geridə qalanda adam hələ özün geridə qalmış hesab eləyir. Amma qabağa keçəndə adama bir mollalıq da gəlir. Deyir ki, bana məsələn, görürsələ mən hətta ondan da qabağa deyəm. Mən filan kəsdə necə məsələn olmasın ki, o heç gecə namazı qılmır, mən məsələn hər gün gecə namazı qılıram. Bunlar o şeylərdir ki, həm əməli fəzilətdən salır, rədd edir, məhv edir, çıxı gedir. Həm də insanda bəzi xasiyyətlər əmələ gətirir ki, sonra insan, insanı müxtəlif xəstəlikə düşar edir, müxtəlif bəlalara düşar edir. Birinə təkəbbür gətirir, birinə qurur gətirir, birinə məsələn ücb gətirir, birinə paxıllıq gətirir, birinə məyusluq gətirir. Hamısı da bir-birindən pis. Niyə? Bala, niyə bu mərhələdə belə oldu? Elə deyir. Müsabiqənin axırında birinci gedən adam qaldı, daldı. Nə oldu? Maşının təkəri çıxdı. Ya ayağı burxuldu məsələn, ya atı yıxıldı məsələn, ya ürəyi tutdu məsələn. Elə bu müsabiqədə də bu cürə gedirdi, niyə yerdən qayıtdı? Hələ geridə qalmağı demir ama. Niyə? O hadisələrdən biri başına gəldi. Ucubidən, kibridən, təkəbbürdən, paxıllıqdan, məyusluqdan biri yüz verdi buna, bu da nəticədə qaldı o mərhələdə. Qaldı o mərhələdə. Hansısa o xəstəliklərdən biri çıxdı. Niyə bu xəstəlik çıxdı bunda? Axı çıxmamalıdır. İnnəl həsənat yüz ibnə səyyat, yaxşılıqlar pisliklərə əmələ gətirir və dalıcan da neynir, möhkəmlənir. Bu divar çartlamışdı. Mən durdum neynədim, bunun böyründən bir dənə köməkçi divarda qoşdum buna. Get çartlamaq o ənə dursun, köməkçi divarı qoşandan sonra uçdu. Niyə? Çünki payəsində bir şey yox idi. Gərək kötücündə bir şey olana köməkçini vırasan ki, ikisi bir yerdə köməkləşir. Bunun kötücündə bir şey yox idi ki, dartdı onu da uçurdu. Mənim imanımın əslində bir şey yox idi. Gəldi, məsələn, namazı da əlimdən aldı. Məsidə gəlməyi də əlimdən aldı. Əvvəl vaxtda namazı qılmağı da əlimdən aldı. Havanın 5 dərəcə istiricinin qalxmağı ilə oruç tutmağı da əlimdən aldı. Niyə? Çünki payəsində bir şey yoxdur. Payəsində də bir şey olmamağının müxtəlif yolları var, müxtəlif səbəbləri var. Biri budur ki, elə insan payəsiz başlayıb, biri də budur ki, o payəni qoyanda nəyib, simentin düz vurmayıb, qumun düz vurmayıb. O 22-lik armatur atmalı idi, atılıb 12-lik armatur. Nədir, nədir? Burada məsələn, nəsə bir məqsədi var da. Elə ona görə deyir ki, məsələn, ev tikirsən qardaş, bu illəri sən niyə alaçıq tikirsən ki, sabah külə vurub uçurdacaq uçurdacaq. Bir il geçdik, amma payəsi möhkəm elə. Hətta o adam ki, ibadətə, itaətə gəlir, o əqidəsini möhkəmləndirsin, gəlsin.
Gəlib 5 gün namaz qılandan sonra görürsən getdi, möhür də qoydu ayına, boynun, qolların da hələ bir sinəsinə qoymaq əvəzinə keçirtdi boynunun dalına, başladı namaz qılmağa. Sən niyə belə elədin? Əlhamdülillah ki, deyil, mən haqqı burada tapdım. Burada nə batıl gördün? Burada nə batıl gördün? Bura kimin başına dəst salıb? Sənin səhvin ondadır ki, nədir? Dedilər, biri filancası namazı tərcih edin, əlhamdülillah. O namazı ki, o qılırdı, elə tərcih etmək, mümin şükür, yaxşıdır, əladır. Elə qılmasa yaxşıdır. Niyə? Məsələn, fərz eləyə, biri qumar da oynayır, namaz da qılır. O tərcihsə yaxşıdır da, düz da fiqhi cəhətdən elə onun namazı namazdır, qumara görə də nəyəcək, özü cavab verəcək və qumar da onun namazının savabını əlindən alacaq, qiyamətin günündə ona ondan heç nə verməyəcəklər. Amma ən azı namaz qılan kimi mümkündür qiyamətdə nə olsun, məşhur olsun. Amma o cəhətdən ki, elə hamı baxır ona deyir, o filan kəs getmiş ildir, namaz qılır, özü də bir nömrəli qumarbazdır da, elə pis olsaydı qumar bu olmazdı da, görsən nə qədər adamı şübhəyə salır, nə qədər adamı öz yoluna çəkir və nə qədər adam da elə qoyur avarı ortalıqda. Bildin? Həvəs ona görə gələk fikirləşsin. Ya qumar, ya namaz. Ya o, ya bu. Yoxsa sən qalıbsan belə. Görsən, bəzi adam məsələn fərz eləyəcək, oğlum, mənə ustadlardan biri danışır ki, və özüm də gözümlə gördüm. Biri xums verməyə gəlmişdi, ustad qaytardı, dedi ki, ged, bir fikirləş gələrsən. Hələ də fikirləşir bir 15 ildir. Hələ də fikirləşir. Baxırsan da belə də elə başına vurduğu şamponun bəlkə də bir 50 manat qiyməti var 100 qramlığının. Dedim, mən niyə elədim? Sən Allaha cavab deyirsən. Dedim, valla, sabah o gələcəkdi, deyəcəkdi ki, mən düz hesablamamışam, mənə pulumu qaytar. Keçin dəfə dedim də, o kişi saxladı, axırda götürdü, gəldi, verdi bu cürə. Elə baxırsan, görsən namazdır. Bəzi adam məsələn, görsən gəl dərs oxumağa. Deyirəm, gel biraz elə fikirləş, götür, qoy elə, gör nədir, nə deyir. Bir sən necədir? Gəlib bura, beşər qalıb, bilmir nə ilə məşğul olsun. İstəyir elə bir iki ay məsələn, neynəsin, məşğul olsun da, belə. İndi ondan sonra inşallah instituta girə bilsə, gedib girəcək institut, ondan sonra şey, xudafiz məsələn, mollalıq ya da nə. Və nəticəsində gəlir, odur olur. Biz bəzən görürsən, gedib instituta da girə bilir. Gələk insan dənə qarşısına məqsəd qoyub, onun üstündə belə möhkəm deyənəm. Mən kimdə qarşıma məqsəd qoymuşam, namaz qılanam, məsid əhliyəm, cümə əhliyəm, filanam, bəsməkənəm, gələk payələri qabağa qaçmağa tələsməyəm. Yavaş-yavaş gələm, yavaş-yavaş gələm. Bax, eşitmişsiniz bunu, danışmışam sizə dəfələrlə. Biri getdi məşədə, Allah Teala bunun bəsirətini nəsə açdı. Baxdı, gördü, o qədər qoyun quzu var bu ziyarətgahda adam əvəzinə. Gəldi bu yanda baxdı, gördü bir dənə pinəçidir, ayaqqabı yamayır. Pinəçi deyərdi ona, ayaqqabı yamayır. Elə belə də kasıb adamdır da, ayaqqabı yamayan milyonerlikdən yamamır ki, acından yamayır da. Hə? Gəldi dedi bu insanlara nə olub? Bir dənə belə adamın içində nə qədər insan surətində olan var? Hamısı qoyun quzu surətindədir. Əməllərin təcəlli eləyib də. Bu kişinin də bir dənə sınıq cüzüsü vardı. Axşam evə gedəndə üzünün ayaqqabının kreminin ayaqlarından dayandı, ona baxıb təmizləyirdi. Götürdü, verdi. Buna göstərdi. Baxdı, gördü, özü də nəmlə sifətindədir, vurdu, cüzcünü sındır, deyirəm. Cüzcünü sındırsan, ev yıxılan, yenə arada özümə baxırdım. Cüzcünün nə günahı var? Sən kimi iman sifətindəsən, o cüzcü olduğu kimi göstərməlidir də. Sən əksinə təşəkkür elə, öp o cüzcünü, yala, ondan sonra sil təmizlə ki, sənin vaqiyyəti göstərdi. Cüzcüdə möcüzə yox idi, ha? Kəramət o kişi deyildi. Kim idi o kişi? Adi bir dənə pinəçi. Adı bir dənə ayaqqabı dikən, sərf oxumamışdı, nəhv oxumamışdı, fiqh oxumamışdı, üsul oxumamışdı, bir dənə ayaqqabı dikən idi. Amma öz dərəcəsində bir yerə çıxmışdı ki, hamını neynirdi, elə məqamı nədir, filanı nədir, onu bilir. O payədən indi nə var, ondan möhkəm gəlib də diyanıb orada. O bir dənə əsas məsələdir. Mən keçən dəfələrdə də və hər dəfələrdə bu məsələyə fikir edir, ona təkrar edirəm. Keçən dəfə qardaşlara deyirdim ki, bir dəfə qaydım mənə deyəcəklər ki, da az bir təkrar danışına. Yedə elə bir də görəcəm ki, bir şey qalıb, kamera qalıb, bir də özüm qalmışam. Elə Hacı Füzuli də gedib başqa məsələ söhbətə qulaq asmağa ki, qutarandan sonra gəlib yığışdıracaq. Amma bu şey lazımdır. Hər adam görür ki, yoxdur da yenə payəsi. Bir dənə tələbiyə, sən 20 dəfə deyibsən, dərsə gecikmə. Elə, indi boynumdan təklif saqqıtdır, ya 21-ci dəfə yenə deməlisən. Yenə deməlisən də buna.
Yine buna demelisin. Demesin önce geri bırakasın, ötüresin işini. Onda geri mescide Şeyh Bahai gibi bir tane İmam Rıza'ya kapı düzeltmek istedi ki hamı gelip girebilmesin. Bilirsiniz o ceryanı. Şeyh Bahai Meşed'in sertiyosunu verir, deyir böyle tükür. Kapıyla da işiniz olmasın, özüm getireceğim. Alimine bak ha, elimine bak kişinin. Şah gelir sabah, hansı olursa yanımda diyor, şahdı da kim olur olsun. Şah ile şahdı da. Bildiniz de, ha? Müsbet manada yok ha. Elə gelir deyir ki, kapını bu cürə koyur. Şeyh Baha gelir, görür kapını koyurlar. Cumhur Şahın üstüne. Orada yolu var imiş. Deyir, sana demiştim ki, bizim işimize karışma, biz de senin işe karıştırmıyız. Sen ara, hərəmin kapısı ara. Bir valla mənliyi deyir. İmam Rıza Aleyhisselam yuxuma gelmişti, onlar elə şey bəzi. Mənə deyir ki, ged ora bir formada bir normal bir kapı düzeltir, qoy dinən. Şeyh Bəhayə denən ki, o kapı lazım deyir. Da Şeyh Bəhayə də bir şey demir. Niyə? Da imam deyib də. Şeyh Bəhayə nə eləmək istəyirmiş? Elə bir kapı koymak istəyirmiş ora, necə o aeroportdan keçəndə üstündə dəmir olur, cın, qaytarır dala. Elə, elə, oradan keçəndə indi günah aşkar olacaqdır, o məsələn kapıdan səhv çıxacaqdır, aya uğru girmə bura, aya məsələn bir namaz girmə bura, ay məsələn qeybət eləyən girmə bura, ay xumsiyan bura girmə cinən, ay namazı yalandan qıran girmə cinən, ay münafiq girmə, ay təkəbbür əhli girmə, ay məsələn nə qədər günah var da, yəqin elə bir şeylər. Qoyurmuşdu ora ki İmam Rıza Aleyhisselam deyib dəyməcilə o elə bizim qapıya hamı gəlsin. Kərəmdir də, Kərəm dəryasıdır. İndi mən qəsdim Şeyh Bəhaydadır, o Kərəm dəryasını duyur. Görürsən, bax, belə bir dənə elmi olur, belə bir səviyyədə olur. İndi o qara gedə durub oradan atlana düşür ki, deyir müsəlman belə, müsəlman belə, mən müsəlmana mədəniyyət öyrədəcəm. Ha qara dılğır, sən müsəlmana mədəniyyət öyrədənsən. Ged hələ bir balaca öz üzvə boyu, belə məsləhət olar o cüzdiyə baxmasın. Bəlkə də cüzdiyə baxır, eləncə başlayır sonra gizləməyə, dəli olmalıdır. Elə, mesela Şeyh Bəhaisi o cürə, o formada, başqa-başqa məsələsi. Künətçisi də bu cürə məsələ. Ama görürsən, kötücündən, əslindən bu məsələlər nə olur? Bu cürə düzəlib və kötüylü gəlib o yerə çıxıb. Və malikəcilər ki, məsələn, Maviyənin xeyməsinə bir metrə qalmışdı, bir metrə qalmışdı. Həmin bu sözün danışdığımız malikəcilər. Əli əleyhissalam dedi, qayıt dala. Hətta Əli əleyhissalam qayıt dala deyəndən sonra malikəcilərin qoluna bir dənə ox vurdular, yenə reaksiya vermədi. Niyə? Çün imamdan fərman gəlmişdi ki, döyüş diyandı. Amma biz olsaq nə edərik? O da hələ qılıncımın altında da bir iki dənə də vururam. Amma yox, malikəcilər hətta qoluna ox vurana belə reaksiya eləmədi. Hətta o oxu qolundan da çıxartmadı. Gəldi imam çıxartdı onu. Və təbəiyyət buna deyirlər. Tabi olmaq buna deyirlər. İnsanı da o paçılayır. Mən durum gecə səhərə qədər namaz qılım. Elə, da indi serialı axırına qədər baxdım, yatsam sübh namazı qəzaya gedəcək, qoy elə məşğul olum gecə namazı ilə, ya başqa müstəhəb namazlarla sübh namazı olsun, qəzaya getməsin, yatın. Bu, oldu sübh namazının qəzaya getməməyinə xatir. Baxın, bu gecə namazı, bu gecə nafilələri nəyə xatir oldu? Sübh namazının qəzaya getməməyinə xatir. Deməli, bu, Allaha xatir deyir. Başa düşdünüz, baxmayaraq ki, sübh namazın vaxtında qılmaq, qəzaya verməmək elə Allahın əmridir. Çox qəliz danışmıram ki, Füzuli kimi. Dostlardan ikisi danışırdı, mənim şəxsən özümə danışırdı. Dedim, müharibə vaxtı cəbihəyə gedirdik. Getdik filan ağanın yanına. Zahirən deyəsən, Ayətullah Bəhaüddininin yanına gediblər. Ağa bir cəbhəyə gedirik, düşmən qabağına gedirik, inşallah Allah bizi müvəffəq eləməyər, onunla müvəffəq eləməyimizə bir dua eləcəyinə müvəffəq eləyər filan, bəsməkən. İndi biz gəlməmişik də buna danışmağa. Gəlmişik bu iki kəlmə, müharibə qabağı, ölümlə ki, üzbəz gedirik, bizə iki kəlmə söz desin. Bu da bizə bir çay verdi, heç molladan görünməyən şey, bir, nə bilim, şirini verdi, yedik, ondan sonra çay dəyişdik, durduq ayağa, bir iki kəlmə də söz dedik, durduq ayağa, ayağa duranda axırıncı sözü bilirsiniz nə oldu? Hər adam yiyə bilmir ha bu sözü.
Necə bu mən dedim, o gecə namazının fəziləti yoxdur, ona görə sübh namazın qəzaya verməməyə xatirdir və onun kimi biraz həzmi çətindir. Ayağa duranda dedi ki, ümidim budur ki, inşallah sizin məqsədiniz şəhadət yox, Allah olan. Elədir. Və İmam Hüseyin təzə, məsələn, ana bətinində idi. Həzrəti Əli əleyhissalam gəldi, Peyğəmbər salavatullah gəldi. Xanım Zəhra dedi ki, bu uşaq başqa uşaqlardan fərqlidir, dedi niyə? Dedi, mən ondan danışıram, səsi gəlir. Ənəl məzlum, ənəl ətşan, ənəl məqtul, ənəl qərib. Bu cürə sözlərdən şəhidlik ki, İslam məktəbinin lap başında olub. Əli əleyhissalam da deyir ki, cihad ki, şəhadət gətirir. O hər adama qismət olmaz. Allah onu xüsusi dostlarından ötürü açıb. İnnəl cihadə babun min əvvabil cinnat fətəhəhullahi li xassəti ovliyayı. Cihad bir dənə babdır cənnət qapılarından. Allah onu hər mənim kimi yerə yox, xüsusi dostlarından ötürü açıb da. Bura gedir, bu şəhadətə gedir. Şəhəd Seyyidi Şühada, Həmzə Seyyidi Şühada, İmam Hüseyin, məsələn, Əbəlfəz Əleyhisselamın deyişdə bir məqamı var, şəhidlər hamısı ona qibdə eləyərək. Bununla belə bu ağa deyir ki, ümidim budur ki, məqsədiniz şəhadət yox, məqsədiniz nə ola? Allah ola. Pəs insan cihada gedəndə şəhadət məqsədi ilə, Allah məqsədi ilə getməyində də nədir? Fərq var. Baxmayaraq ki, elə şəhadədir. Bu, mən gedirəm şəhid olmağa, elə bil Allaha deyirsən ki, mən gəlirəm, ha, məni şəhid eləməsin, qiyamət salacam orada. Elə? Hə. Eyninin o sübh namazına görə yatmamaq ki, qəzaya gedər, qoy nafilə qırıq. Bunlar içərdən gəlməlidir. Təbərrüən gəlməlidir. Könül belə də daxildən gəlməlidir. İnsan, məsələn, sübh namazı qəzaya gedəndə narahat olmalıdır. O narahatçılıq ki, elə narahatçı olmalıdır ki, Allah ona, onun narahatçılığına görə o qədər savab verməlidir ki, sabah şeytan gəlib özü onun sübh namazının əvvəl vaxtında durğuzmalıdır ki, hədisin bilirsiniz. Bilirsiniz də hədisin onun namazı. Bildiniz? Bəzən şeytan gələr, adamı sübh namazına çağırar, əvvəl vaxtda. Niyə? Çünki o adamın namazı qəzaya gedəndə o qədər peşman olur, o qədər özün danlayır, o qədər nəfsin pisdir, o qədər nəfsin döyür. Allah ona əvvəl vaxtında qılınan sübh namazından artıq savab verir. Şeytana da o yandırır, dökür, ata batasın. Ona görə səhər birinci işi olur ki, gəl bunu dur sübh namazı qıl elə, o qaydasında savab apar, artıq savab. Bax, əgər biz qəzaya verəndə, nafiləmiz qəzaya gedəndə o cürə məsələn peşmançılıq çəksəyik, bəli, bizim nafiləmiz nə olar? Elə olar nə nafilə? Bizim ibadətimiz olar ibadət. Və təzulul cibalu bi duaikum. İmam Sadiq əleyhissalam deyir ki, sizin dualarınızla dağlar titrənir. Mömin deyir, Allah möminə deməyib, əbdi ətinə hətta əzələkə misli, mənim bəndəm, mənə tabi ol, mən də səni öz mislimdə qərar verir. İnnə qulun şeyin kun fəyəkun, fəinnəqə təqulun şeyin kun fəyəkun. Mən nə deyirəm, olur sən də nə edirsən, ol, olar. Allah deməyib bunu, Allah deyib, ədisi qıbçıdır. Və mən niyə deyirəm, dağa silkələn, silkələnmir. Mən niyə deyirəm, ağcıqana da rəhd ol, gecinən, getmir, gedirəm 30 dənə o şey, dərmandan yandırıram. Niyə ayətullah bir ucurdu milçəklərə deyir, çıxın çölə, düzülürlər, dalbadal çıxırlar, amma mən deyirəm, biraz da üstümə gəlirlər, hırıldayırlar üzümə. Buna bax, sən kimsən sənin sözüylə bayra çıxın. Elə? Niyə Allahın vəhşiləri, bəzi adamları həya eləyirlər, çəkinirlər? Niyə bəziləri, hətta bəzi adamları gəlib qoruyurlar? Amma bizim hələ də canımızda vühuşun qorxusu var və elə nə deyir? İt elə hürür, qışqırır üstümüzə, az qalır rəyimiz gedir. Məlum, Allah Taala heyvanatın özünə bir dənə təklif qoyub. Allah itə, heyvana hürməyi oğriyə deyib. Amma mənə də Allah itürür. Niyə mənə itürür? Deməli, mən də oğriyam. Ay, görməmiş ucaq, nə olsun, Allah rəhmət eləsin Molla Cinseyni. Deyirdi, bu mal oğrusudur, sən də din oğrususan da. Bu mal oğrusudur, sən də din oğrususan. O kiminsə malından oğurluq edir, kiminsə evinə girir oğurluq, sən də Allahın dinindən oğurluq edirsən. O mal satır, sən din satırsan. O necə o kişi dedi, ha, dinimi satdım, nəinki, məsələn, sizə belə də borcum olun.
Ona göre de Allah Teala der ki, Kur'an-ı Kerim'də var. Onlar ki, sattılar, fəmə rəbihə ticarətəhum. Əlləzinə yəştəruna bi ayatihi ya bi ayatina səmənən qəlilə, fəmə rəbihə ticarətəhum. Və lahum yuhtədun. Onlar ki, Allahın ayələrini ucuz qiymətə sattılar, onlar ticarətləri qazanc eləmədilər. Və lahum yuhtədun. Hələ ki, ticarətləri qazanc eləmir heç, hələ heç hidayət də olmayacaqlar bundan sonra. Yenə çox pis işə mürtəkib oldular. Necə məsələn, Firavun qışqırdı, iman gətirdi bəni İsrailin Allahına, görürsən, Allah deyib, tövbə qapım hər yerdə açıqdı. Amma Allah Firavuna niyə cavab vermədi, madəm sənin bu tövbə qatıbın açıqdı, niyə? Da o bağlamışdı. Ha bu, mən əfərim dini satım əvvəl, dini qoyum al verə, ondan da sonra gəlim hidayət olmaq istəyib, o çətindir. Hə, mənim yüngülbari günahım olsa mənim çətin ki, tövbəm qəbul olar. Ona görə əleyhissalam duayı kümelin laf əvvəlində deyir. Deyir, Allahın məğfirliyə zunubəlləti təhbisud dua. Allah mənim o günahlarımı bağışla ki, nəyir? Duamı həbs eləyir. Ki, mən istəyəndə Allah tövbə eləyirəm, qaydıram, nə olmur? Allah da mənim səsimi nəyəmir? Eşitmir. Özdə bu mərhələdə, bu dərəcə, 40 il mollalıqdan sonra. Hədə mən 20 yaşında bundan yaxşı idim. Bəzən deyirlər, mən keçən dəfələr demişəm. Əşi, məsələn, sən bir dənə cavan uşaq qalıb orada namaz qılır. Hədə elə, sən cavan olanda bəyəm özü ondan əsik hesab edirdin. Sən cavan olanda özü Barack Obama'dan böyük hesab edirdin. Elə, hansı cavanda özün kiçik hesab edir? Ondan da sonra başqa cəhətlərdən götürəndə o uşaq, uşaqdırsa, cavandırsa o əladır. Mən 46 ildir ibadət deyiləsəm, 46 ildir günah deyiləyirəm. Amma o 20 ildir, məsələn, fərz eləyə ibadət edir, günahı da heç bəlkə deyiləməyir. O bəzən üstünlüyüdür. Biz bəzən neymətləri qarışıq saldırıq. Məsələn, gətirirəm sənə qəşək bir dənə, məsələn də fərz eləyək ki, bir dənə göy alma verirəm. Həm tamini var içində, həm nəyi var, həm nəyi var, həm nəyi var. Sən deyirsən, yox, o yekə alma var bu boyda, özdə qıpqırmızı, onu gətir mənə. Dəli qırmızı sevər axı. Gətirirsən, elə düşüyü vurursan, görürsən ki, içində elə bil bu almanı deşibsən, kəpək dökübsən içərsinə. Elə bil kəpək yiyirsən, elə kəpək alma deyirlər də ona da. İçində nədir? Heç nə yoxdur. Allah da Quranda deyir ki, fəbəddələləzinə zəlamı qovlən qeyrəlləzi qeyrələhəm. Biz onlara demişdik, siz dediniz gedək otlayaq, biz də qızarmış quşları yadı hamısın, ya beşdən gələn nimətləri kəsdi, dedik gedin otluğun. Soğandan, sarımsaqdan, turpdan, mərcidən, filandan, məsəmişəndən gedin ki, özünüz şeyləriz. Qaydim girəndə də dedik, neynəkinə? Belə ki, o qapıdan başınız əyib girəcəsiniz ki, onu, onsuz da əyməlisiniz üçün qapı alçaqdır. Onu mən eybi yox, siz üçün səcdə hesab edirəm. Sizdən də bir kəlmə hiddətin sözü istəyirəm. Baxın görün bu insan nə qədər əclaf insandır, nə qədər əcizdir, zəlumdur, ondan sonra özünə qəst eləyəndir, özün qiymətdən salandır. Bax, bu qəşək yemək verirdiyim yemədim. Dedim, mən gedirəm, məsələn, göyərti yeməyə. Dedim gəl ye. Bu yandan bu qapıdan ki bu xaraba şəhərə girməkdən ötürü onsuz da başı əyməlisən, mümkün deyil başı əyməyəsən, onu da mən səndən nədir? Səcdə ünvanında qəbul edirəm. İstəyim səndən hiddətun bir kəlmə sözdür. Tövbə. Fəbəddələləzinə zələmi qovləndi, qeyrəlləzi qeyrələhə. O zalimlər, o bədbəxtlər, o möminlər ki İsa, Musaya iman gətirib onun dalıcdan gəzirdilər. Elə onlardan içərisində bu işləri görə-görə sözü dəyişdilər. Hintətun dedilər. Allah bizə, Peyğəmbər bizə dedi, gedin Əhl-i Beytin dalıcan. Gedin yaxşı insanların dalıcan. Gedin yaxşı qucaqlarda tərbiyə olunmuş insanların dalıcan. Yaxşı nütfələrdən əmələ gəlmiş insanların dalıcan. Pak tərbiyə alınmışların dalıcan. Tərbiyəni və elmi anasının südündən öyrə, içə-içə, oradan götürmüş adamların dalıcan. Ər-rasixuna fil elmin dalıcan. Onların ki, adları göydə məşhurdur, onları dalıcan. Onları ki, onlara xatır Allah Adəmi yaratmışdı. Ey, nə qədə sayın? Sayın bir saat, gözümü etsən, axı, durur, bir dənə çıxacaq sarada. Bu cürə şərəfli adamların Allah dalıcan dedi, gedib. Ki, onlar şəcəri tuğbadılar. Şəcəri tuğbadılar onlar.
Onlar bir nurdan yaranırlar. Özdə onlar nurdan ca'ebi nurin lel bi nuril qudsin lel ma'il mehin. O sünni şair deyir ki, nə əli dünyaya gəldi nuru qudsidən, nə ki o mehin olan sudan. Mənidən əmələ gəlməyib, nuru qudsidən lütfə bağlayıb onu. Bunu sünni şair deyir ha. Deyir ki, onun dalıcan. Amma biz nə edirik? Bizə deyilənləri əvəz elədir. Gör kimlərin dalıca gedir. Özə bu günləri. Özə bu günləri. Nə qədər biz istər mömin qruplarımız, istər o bəzi qeyri-mömin qruplar belə avaralar var ha, istəyirik zalimlara, pislərə bəraət qazandıraq. O qara gedə, orada deyir, qələt eləmişəm. Burada görürsən adamlar çıxıb neynir, ona bəs deyir, çaqqallar, düz deyirsən. Ha? Burası da çaqqaldan adam qorxur, axşam bir arı toyuqların hamısını yiyər, öz də adı qoyar ki, niyə mənə qara gedi oxşatdın? Ha? Elə qiyamətdə də adamın üzünə durar. Ki, burada ona bəraət qazandırırlar. Bəs həmin o şeydir də, bu sən yaxşıya bəraət qazanda, yaxşının dalıcan git də, madəm özü yaxşı hesab edirsən. Madem cavanlığı yaxşı hesab edirsən, indi bir dənə cavan ruhanidir, qalxıb bu mərhələyə, deməli sən buna fəxr eləməlisin. Cavanlığı yaxşı hesab edirsən, sən onda özünə Cənab-ı Qasimi ülqu götürməlisən, Cənab-ı Əl-Əkbəri ülqu götürməlisən. Bəs ülqularımız, götürmələrimiz, ibadətlərimiz, itaətlərimiz, bunların boşluqları var, onları doldurmaq lazımdır. Bunların payələrində zəiflik var, onları qüvvətləndirmək lazımdır. Ən azı, ən azı, dünən mən qardaşlara deyirdim, o Əbu Həmzədən oxuyurduq biraz, hə, o ki, məsələn, dedim ki, Allah deyir, məni gətir tövbə eləyənlər dərəcəsinə çıxarcının. Elə deyir də, çoğu tövbə eləyənlər dərəcəsinə çıxarcının. Pərvərgərə, mən ağlamalıyam. Niyə də ağlamayayım? Çünki mən bir yerə gedirəm, o yerdə mənim orada rahatlığım üçün heç nə hazırlamamışam. Nə bir xalça salmışam, nə bir yorğanı var, mənim döşəyi var. Nə, mən niyə ağlamayayım? Əsl mən ağlamalıyam. Elə deyir də, əsl mən ağlamalıyam. Və əslən hələ də məqsədim məlum deyir mən hara gedirəm. Ağlamalıyam buna görə ki, məqsədim məlum deyir hara gedirəm. Mən namaz qılıram, ha valla, bu namazla mənim məqsədim məlum deyir hara gedirəm. Bu namaz öz-özlüyündə baxanda məni bir işdə apara bilməyəcək. Mən də elə gedirəm bu namazın dalınca. Bəs bir dənə yol qalır, namazı tərk edə bilmərəm. Bu namazı düzəldim. Bu namazı islah edin, bu namazı formasına salın, elə deyil, bu dəst namazı formasına salın. Hər gün dünənləri mən ərz elədim, hər gün sabahçı günümüzün maddi məsələləri üçün proqramımız var. Sabah duracaq, gedəcək bazara, dükkanı açacaq, ya filan edəcək, çörəyə əvvəl alacaq, bal qaymaq alacaq, şor alacaq, şirin çay yiyəcəm. Hətta əksərən adam gecə yatanda sabah nə yeməyini də nenir, müəyyən edir. Çünki mədə gözləyir sabaha da ona əl çalır. Elə ki, sabah həmən filan. Ya axşamdan deyir ki, sabah mənə bir dənə qlazok pişirərsiniz, qəşək yiyəcəm məsələn, gedəcəm. Qəşək bir inşallah da demir heç. Hə? Elə inşallahsız da ötürür, çıxır, gedir. Niyət üçün elə bəzi adam da inşallah deməyinə ona ehtiyac yoxdur. İnəcin inşallahsı yoxdur ki, elə deyir. Baxmayaraq ki, qədim kişilər deyirdi, toyuqlar su içib başını qaldıranda Allaha şükür eləyirlər və bəzi rivayətlərdə də var o. İnsan görürsən, gəldi, oturdu, bismillahsız, süpürdü buranı. O şey, ayıb neşədə, nədir o şey atan kimi də, gəlib elə süpürüb, qarışdırıb, vurub bir-birini ondan belə. Bilmirsən də, elə bir zibil maşınına zibil yükləyir. Elə hansı klok gəldi, turlayır ora, bismillahsız durur da gedəndə heç elə bil ki, buna elə Allah borcluymuş ki, belə süfrəsinə yemək yetirmək. Ay, itə hürə, itə sümü gətanda, nə quyruğun bullamaqla sənə, nə çox sağ ol deyir də, elə deyir, bir dənə quyruğun bullamaqla. Heç olmasa bir dənə ilahi də deməsin bir şükürdür. Heç olmasa o süfrəni açan arvada bir təşəkkür elə. Elə deyir ki, yenə bir zəhər qayıdar xaliqə, məlum. Bu cürə proqramın gecə ilə hamı hazırlayır sabahın proqramı, günortanın proqramı, axşam yeməyinin proqramı. Amma yoxdur bizdə bu günləri sabahın dini proqramın və şəri vəzifəsin, hətta mənəvi proqramın.
Sabah ne eləyəcəm ki, Əli əleyhissalam deyən o hədisə düşməyim. Ki, bugünüz dünənizdən əsric olsa bədbəxtsiz, bugünüz dünənizlə bərabər olsa ziyandasız, bugünüz dünənizdən artıq olsa işiniz düzdür. Mən neyim? Bir günləri özümə, sabahları özümə bir proqram qoyum ki, bugünkündən artıq olsun. Məsələn də bir dünənləri deyirəm, ərz elədim də mən, çox asaddır, sabah bir 10 dənə salavaz zikr eləyəcəm məsələn. Ya məsələn, birisi gün 10 dənə salavatı 20 eləyəcəm. Ya sabah məsələn, biz xanım Zəhranın zikrinə vaxt deyirik. Əsasən namazdan sonra, elə. Çünki ona da İmam Sadiq əleyhissalamdan hədis var. Bir namaz qılınan, mənim nənəmin zikri ondan sonra deyilməyə, o namaza bir şey verməyəcələr. O namaz qılınmamış hökmündədir. Çoxumuz bunun qorxusundan eləyirik. Bir dəfə gün orta ilə sübh arasında, saat 11-də bir dənə xanım Zəhra zikridir. Elə. Bir proqramlaşdır özü, bir şey artır ki, bil ki sabah dünənkindən artıqdır. Ha, bunda olur, hə, insan təqvalı. İnsan təqvalı. İnanın Allaha, mən Füzuli rəhmətliyim deyən şeiri yadıma düşdü. O şeir nədir? Qalıb ha, biraz. Mənim də yuxulamağıma qalıb, paçlısın yuxulamağızın vaxtıdır. Hə? Füzulinin bir məruf şeir var, eşidərsiniz. Ey xoş ol, məstdir ki, bilməz qəmi aləm nəymiş, nə çəkər aləm üçün qəm, nə bilər qəm nəymiş. Bir səripsiz, bir pəri silsiləyə eşqinə düşdüm nagah, indi bildim səbəbi xilqəti Adəm nəymiş. Orasında bir dənə ardında bir söz var. Vaiz ol safi cəhənnəm söylər ey əhli vərə, var onun məclisinə gör ki cəhənnəm nəymiş. Üstünə demək istəyir. Vaiz kimdir? Moizə eləyən. Ol safi cəhənnəm də nədir? Cəhənnəmin sifətləri. Füzuli deyir ki, vaiz, molla cəhənnəmin sifətlərini danışır. Sən də gedir onun məclisinə, başa düş cəhənnəm nədir? Bunu kimə deyir? Vaiz ol safi cəhənnəm söylər, ey əhli vərə. Hələ təqvadan da yuxarı. Təqva günahlardan çəkinməkdir. Amma əlvərə ət-təcənnübü min kulli şübhat imam deyir. Hər şübhəli şeylərdən, hətta Füzuli rəhmətliyin nəzərinə görə o moizədən ibrət götürməklikdə vərə əhli olasan gərək. Çatdıra bildim fikrimi təkrar eləməyim ki. Tam çatdı. Vaiz ol safi cəhənnəm söylər ey əhli vərə. Var onun məclisinə gör ki cəhənnəm nəymiş. Mən də gedim də deyərək, yox, sən qanmayacaqsan, ora getməcəyim. Sən uşaqsan, elə. Nə uşağım, mənim 50 yaşım var idi, nə olsun 50 yaşım var, hələ uşaqsan. Uşaq olmasaydın, bir Allahdan qorxmağın 50 il boyda olardı da. Elə deyir, hələ səndə çatışmır o mədlisə gitmək. Hələ sən get təyəmmümün hökmünü öyrən, namazın hökmünü öyrən, dəstəmazın hökmünü öyrən. Amma cəhənnəmin sifətlərin bir adam başa düşə, öyrənə, başa düşə, o da buna təsir qoya, bir də görürlər ki, İmam Həsən əleyhissalam, İmam Həsən əleyhissalamdan gedir, az övbət, elə bədəni saralıb, elə titreyir, dayı hamı bilirdi nədəndi, soruşmadılar nədəndi. Nədir, nədir, misal bu keçəndə oturanda biri orada Quran oxuyunmuş, cəhənnəm ayəsini işidib. Cəhənnəm ayəsini eşidib, imam bədəni lərziyə düşür. Görürlər, imam küçədə qaçır, rəngi saralır. Aha, niyə qaçırsan? Deyir, görmürsünüz, müəzzin Allahu Əkbər, həyyə ələs-salat deyir, Allahın əmridir. Qaçıram ki, cavab verim də. Gecikərəm birdən, nə olar? Allahın əmri qalar. Oğluna, 5 dayələrin işləndə elə ləzzət edirdi imama, sevincinin belə də sevinci aləmi bürüyürdü, ətrafına təsir edirdi. Sevinci bəzən olar ki, insanın bizim bax sevincimiz, kədərimiz niyə bir-birimizə təsir eləmir? Ona görə üzdədir, daxilən döyür, elə belə xırıldamaqdır. O ki, axirə zamanda bir dəstə adam gülər, amma dərdləri ağlayanlardan çox olar, onun kimidir. Amma o sevinç o qədər daxildən idi, hətta ətrafın hamısını güldürürdü. İmam Baqir əleyhissalamdır, ya İmam Sadiq əleyhissalamdır. Dedi filan kəs, mən girirəm məhcidə, cəmaatdan soruş, məsələn Əli ibn Hüseyn buradadır, girdi məhcidə, heç kim görmür onu.
Soruştu, bu kişi Mert'ten soruştu. İmam da bunun gözünün kabağında cirva mescide. Ay cemaat, İmam Zeynal abidini görmüyor musunuz ya İmam Bagir Aleyhisselam'ı? Dediler, olsaydı mihrabda olardı. Böyle de cemaatin içinde baktı. Hamı döndü baktı. Elə bilirəm, ben derim ki filanca siz görmüyor musunuz? Hamı döndü baktı. Hamı baktı mescidin içerisinde. Dediler ki yoktu. Gelmeyip hala. Özü gelmeli de namaz vaxtıdır. Ebu Bəsr idi, dəqiq yadımda deyirdi. Kimdi gözleri kör idi? Dedi, ay kişi yalan danışma onu. İmam Səccad Aleyhisselam məscidin içərisindədir. Ay kişi ne tər olur, biz bu boyda gözümüzlə görürük, sən kör görmürsən. O deyir, Təbrizdə ay üstə dava düşmüşmüş, biri deyir çıxacaq, biri deyir çıxmayacaq. Bir, o qazilərin, o silsilə rəhmətli qazilərin birinin evində yığışıb mollalar söhbət eləyirmiş, görəsən görüşəcək, görürsən görüşməyəcək, avda biraz bulut demiş. Biri gəlib içəri qapını elə açıb, qədim o yekə salyar kəpeşləri, onu da vurub uçurdub. Gəlib oturub ağanın qabağında, ağa deyim nədir bala, deyim mən ayı gördüm, deyim ay bala sən o boyda peçi görmüşsən o balaca ayı. Buna da yetimə dedilər ki sən gözün buranı ümumiyyətlə görmür, bu qədər gözlü adamlar dedi, nədir? İmamı görmür, baxırlar görmürlər, sən necə görmürsün? Dedim, mən bu dəqiqə tapacağım imamı. Durdu yavaş-yavaş getdi, bunlar da görür ki, bu gedirdi, əlində belə tutdu. İmam təzahür elədi, görüktü. Bəs nədən? O daxildən idi, elə imamı daxildən iyin qoxusun bilirdi. Təbəssüm doğdur, amma görsən bizim kestətləri, gülürük elə belə. Mən fərəhliyəm, amma görsən dostuma təsir eləmir. Niyə? Çünki mənim fərəhim nə daxildən döyür, nə də fərəhim elə bir fərəh döyür ki, onun da dərdinə əlac eləsin, bir ona da təsir eləsin. Biz elə özümüzü sudan çıxartırız. Əlhəmdülillah, əliyəm. Niyə? Borcum yox, xərcim yox. O qardaşlardan biri deyirdi, soruşuram, əminə tərsən deyirdi, 3-də alacağım yox, 5-də verəcəyim. Özü 4-də yaşayırmış, əmsinin biri 5-də, biri 3-də. Hə? 3-də alacağım yox, deyir, 5-də verəcəyim. Hə? Mən əliyəm. Şükür, şükür, Allah şükür, şükür. Çox yaxşı, pərvərdigara. Niyə? Borcum yox, yeməyə bitkə çörəyim var, minməyə maşınım var, elə evim var, müəyyən də işim var, elə keçinir. Heç kim də məndən dəyib dolaşmır. Şükür buna deyil, ha? Bax o yetim, birisizdə biri, 30 il diyanmadan istiğfar elədi. Ancaq vacibatı, müstəhəbbatı əmələ gətirdi, ağzı boş qaldı, istiğfar edirdi. Soruşdular, niyə deyir, bir dəfə girdim, gördüm, bazar yanır, hamının dükkanı yanır, mənim dükkanıma çatanda söndürüblər, dedim, əlhəmdülillah. Baxın, demir ona, mən belə də qəribə danışam. Bu adam əlhəmdülillah deməyinə nafərmanlıq eləməmiş də, nasaza deməmiş də, əlhəmdülillah deməyinə 30 il istiğfar elədi. Ki, yəni, nə qədər istəsin mənası çıxırdı da. Yəni, əlhəmdülillah ki, onların dükkanı yanıb, yəni mənim dükkanım. Yəni, ən azı budur ki, sən o 30 dənə məsələn və yaxud 100 dənə dükkanın yanmağına narahat olmadın. Elə öz dükkanını salamat gördün, sevindin və ona neynədin? Şükür elədin. Bax, bunlar təqvə ilə nədir? O təqva ki, əleyhissalam deyir ki, və əmərəxu bi təqvəllah, malikə əmr elədi ki, neynəcinə? Təqvalı ol cinə, Allaha təqvalı olmağı yadından çıxartma. Bax, bunlar gərək hamısı yerində ola, o adam baxanda başlaydı ağlamağa, vaydədə. Hətta bəzən olar ki, adam deyər ki, kaş elə nə olaydı? Mənim də dükkanım yanıydı, bu üzrə. Olub qədim kişilər dükkanını ertəyəkən bağlayıb gediblər, saat 11-də də gəlib açıblar. Soruşurlar, filankəsi niyə belə edirsən? Deyir, o qonşunun vəziyyəti biraz yaxşı deyir, ya toy eləyəcək, ya qız köçürdəcək. Özüm tez bağlayıram, gec açıram ki, qoy o biraz artıq al veriləsin. Gətirin də bir dənə mömin, şey, nədir onun adı? Ticarətçi gətirin göstərir dəmin. Deyin ki, bu belədir. Hətta mən özüm görmüşəm gözümlə, yalvarır ki, mən filan yerə gedirəm, nə mal aparım ki, orada yol pulum çıxsın ziyarətə, nə bilim aparırlar da çömçədən qaşıqlan, ha, gözümə girsin çömçədə qaşıqlan, denən də bunu və deməyib də. Amma bu dükkanın, hələ heç onun imanında sözüm yox, ha, kişiliyinə bax onun, heç deməyiblər mən o adam namaz qılan idi. Bax, onun pariyatkasına, onun kişiliyinə, onun yoldaşçılığına, onun alicənablığına bax.
Day bir var mən qazanım, aparım ona borc verim, bir də var şəraiti özü qurur ki, alnı açıq, üzü ağ, neynir o adam öz zəhməti ilə müşkülün yola verir. Gəlin göstərim bizim cəmiyyətlə möminlərin içərisində belə bir müşkülləri neynəməyə, yola verməyə. İndi mən durub saysam ki, biz haralara xərcləyirik, day onu saysam, ola bilər bəzi adamın belə də damağına dəyir. Mən bilmirəm, amma var orada yoxdur. Hər tərəfdən də misal vura bilərəm. Restoranda yemək yeməyimizdən, ondan sonra nə bilim, şadlıq evlərində menyu tərtib eləməyimizdən, ondan sonra, məsələn də laf fərz eləyək, israfçı lazım olmayan ifrat dərəcədə səfərlərə çıxmağımızdan, ki adını da qoymuşuq, möminin gəzməyi də nədir? İbadətdir. Ondan sonra nə bilim, saunalardan getdi bu yana, ondan sonra bəzi-bəzi məsələlərdən də, elə, mən özüm bir saata iki dənə əqd-i müvəqqət oxumuşam, birinin mehriyəsi 200 manat, birinin mehriyəsi 300 manat. Nə qədər elədi? Başqası üçün oxumuşam, ha, yazarsınız adıma bəlkə özüm üçün oxumuşam, sonra bir abir elərsiniz mənə YouTube-da yadda. Başqası üçün oxumuşam. İki dənə mesaj göndərib, 200 manat biri, 500 manat biri. Özü də mömindir. Heç bizi də bəyənmir. Hələ irad da arada eləyir. Sizin İslamdan deyə danışmağa haqqınız yoxdur. Amma gecədə göstərim sənə, nə qədər tələbə oxumaqdan məhrumdur imkansızlığına görə, nə qədər qız ərək cehizdən məhrumdur imkansızlığa görə. Əslən, cehiz vacib deyil, ha. Amma biz möminlər o möminlərik ki, elə biz deyəcəyik, filan kəs cehizsiz getdi, heç bir namaz, araq içən, çağır içən deməyəcək ki, filan kəsin qızı cehizsiz getdi məsələn. O deyəcək ki, cehiz daha çan olsa alacaq, şükür Allah ilə getdi. Amma biz nə eləyəcək, başlayacaq, cehizsiz getdi. Ya hətta gedib bir yerdən borc alacaq, özümüzü pis günə salacaq, nədir? Ona bir miqdar cehiz düzəldəcək, heç o da yerində deyir. Elə ondansa biz öyrənəşək ki, baxaq xanım Zəhranın nənə, gəlin getməyinə görə nə? Bir dəsə təzə paltarı vardı, onda elə evdən çıxmamış, çıxartdı nə nədir? Verdi bir dənə dilənçiyə. Nə, tarixdə yazıblar, 20 ya 21 qələm Həzrəti Zəhranın cihizi olub. Nə, bir dənə taxta qaşıq, bir dənə böyük taxta qaşıq, nə bilim, bir dənə nə qazanı, xurma lifindən bir dənə həsir, nə bilim, nə üst-üstə yıxsın, indi aparsın onu sədərəyə ya biniyə, Allah şahiddir, bəlkə də onu orada haradasa qoyub satmağa sənə icazə verməzdir. Yığışdır, getdi, alı, küsə satır. Nədir bu satışdan burada? Cehiz o idi. Əli əleyhissalam da evi remont elədi. Birisi nə elədi? Tropul pol elədi, nə bilim, kafel döşədi, parket vurdu, nə divara şeydi, moyçını aboy vurdu, patalokun şey, ekran düzəltdirdi, cürbəcür işi. Yo, yo, bunları heç birindən eləmədi. Evin ki, torpağı o qədər tapdanmışdı da, yer yəndə toz qopurdu, onu çıxartdı çölə, siveci qum gətdi, tökdü, yaydı. İndi Əli demir ki, sən də qumun üstündə yaşa. Deyir, taxtanın üstündə yaşa, parketin üstündə yaşa. Da evə gətirib 100 manatlıq kafel vurma. Başqasından demir ki, halal qazananlardan. Ondan sonra o birisi də qoy hamamı olsun çinməyə. Bəs bunun təqva ilə nədir? Heç bir uyğunluğu yoxdur. O təqva ki, Əli əleyhissalam əmr eləmişdi malikəcilərə. O söz ki, Füzuli müraciət eləyir ki, əhli vərə deyir ki, belə baxanda gərək ilə hətta bir möcüzəni də dərk eləməkdən ötürü əhli vərə olasın. Və isar itaəti. Bir də budur ki, ya malik gedirsən ora, Allahın ifadət itaətində isar elə, fədakarlıq. Bunu gələn dəfə danışacaq. Ancaq elə keçid ünvanında ki, da gələn dəfə təqviyə qayıtmayaq elə isardan danışaq, keçirəm bunu. Gedirsən ora, bax, get şəhəri abad elə, iqtisadi məsələləri yerinə sal, Allahın düşməni ilə cəhad elə ginən, əhlin islah elə ginən, təqva başda və isari taəti. Allah ibadətində fədakarlıq elə, isar elə, canından keç. Xəvaric var idi, ya, bilirsiniz, alınmaz onların kəstirirdilər.
Elədir, lənətullah əleyhim. Düz daha o cürə xəvaric olmaqdan elə belə şey olmağa yaxşıdır. Amma görürsünüz, mənim ağlımda mühür yeri də yoxdur. Elə isar itaəti, mən ibadət itaətdən dair xəstə düşməmişəm. Biri danışırdı ustadlardan biri, deyir, oturmuşdu, bir dənə qoca kişi çağırdı məni, deyir, bu barmağımı sal, barmağımı sal. Deyir, gördüm, barmağı çıxıb. Şeydə, antikvar dövründən qalandı da, bir 90-100 yaşı var, amma elə özündə antikvar saxlayıb da, məscidin içində, hərəmin içində, deyir, otur, barmağım. Deyir, soruşdum ki, Hacı ağa, nə oldu buna? Deyir, zikr eləyirdim, təsbihini də zikr eləyəndə, onun da barmağım çıxdı. Bax, isar budur. Yoxsa biraz biz krip olan kimi 6 gündür sağalmışıq, hələ 6 gündə böyrünə vururuq ki, birdən kripim qayıdar, orucu yeyim. Yəni bir şey olan kimi məsələn, möhrü götür qoyalım. Ay kişi, 100 yaşı var, təklif saqit olub az qalı onunla. Allah onunla neçə günahı necə götürüb, nə də çox danışmayaq da, mənim də yatmaq vaxtım keçir. O, oturub hərəmdə. O qədər təsbih ilə zikri deyib, hətta o balaca təsbih belə fırlayanda görür, nə qədər aciz, yəni belə şeydə, zəif bədən adam ki, barmağı çıxıb. Amma mənim bir barmağım onun bütün vücudundan qüvvəldir, elə yonca namazdan, namazı suban. O da elə bir şeydir o. Hə, heç vallahi, subsun, nə subsun? Biri məndən soruşdu, üzr istəyirəm. Biz bir yerdə qonaq iduq, namaz qırıldı. Bunu da deyim, tamam olsun. Qalmışdıq orada. Çox-çox üzr istəyirəm. Uşaqlar da balacaydı. Sübh namazına durmuşduq. Gəldi evdə, məndən soruşdu, ata, o filan kəsəmi evli döyür. Dedim, hə. Dedi, uşaqlar da vardı, onun da. Dedi, hə. Dedi, bu niyə sübh namazı qılanda subayam Allah, subayam Allah deyirdi. Bunun bala subayam Allah demirdi, subhanallah deyirdi. İndi subayam, mən təsbih subayam. Valla mən subayət eləmirəm təsbihatı nədir onlardır. Hələ bəzən arada indi olmayanda, tapılmayanda yaxşı adam piş namaz durur ama onda mən subayət eləyib salamı deyə bilmirəm. Elə məcbur salamı çeyirəm ki, bu daldağı məndən qabağa keçib savabdan məhrum olmasın. Başımı qaldırmamış, elə qayıdıb zorla özümü möhürə çatdırıram ki, görürəm daldakı məndən qabaq gedir səcdəyə ki, namazı gəlir batıl olur da, gərək qayıda təzədən mənlə gələ. Elə bir çıxmışsan beqavoy daraşqıya, qovurlar səni. Diyan son, tullanacaq, vuracaq səni yerə. Bunun bir forması var da, isar itaətdə, Allahın ibadət itaətində isar belə olmur. Elə ki, bir qaydasını, sən gündə 30 dəfə zikir demə, heç xanım Zəhranın zikrin demə. Elə 10 dənə qəşək normal yerində neynəcənə, Subhanallah de, daxilən gəlsin. Elə, 2 kisə kartof gətirsəm sizə, onun 90%-i çürük olsa yaxşıdır ki, o 90%-dan da 10%-i 10 kilodur. Yoxsa 3 kilo elə qəşək kartof gətirən bozbaşı atanda belə sapsarı adam ağzını su yaxa, hansı yaxşıdır? Yəqin o yaxşıdır, elə deyir. Genə gün orta vaxtı bozbaş düşdü ya da. O yaxşıdır, mənim nəzərimdə o yaxşıdır. Nə cəhətdən? Bir var çiynimdə 2 kisə yük daşıyam. Və gələ hələ, sonra sən zülümlə onu bir-birindən ayrasan, sən də boynuna 2 kisə kartofluq minnət qoya, nə, bir də var, elə 3 kilo kartof gətirdim, sağ salamat, adam kimi gətirdim, sən də adam kimi yedim. Elə 10 dənə Subhanallah deyə adam kimi, 10 dənə Əstəxfirullah deyə adam kimi. Kəmiyyətdə, bizim keyfiyyətdə, kəmiyyətdə işimiz yoxdur ki. Kəmiyyətdə işimiz yoxdur ki. İşimiz keyfiyyətdədir. Sayı çox olsa əla, amma sayı çox olsa, keyfiyyət olmasa heç nədir. Kəmin fiyyətin qəlilə qələbət fiyyətən kəsidir. O qədər az dəstələr vardı ki, çox dəstələrə qalib oldu. Niyə üçün? Keyfiyyəti yerində idi. Ühüddə bir nəfər 20 nəfərə bərabər idi Bədirdə, amma Ühüddə bir nəfər 2 nəfərə bərabər oldu. 20 dəfə azaldı, elə deyir.
Allah Muhammed Ali Muhammed xatına bizi keyfiyyətli ibadət edənlərdən qərar versin. Allah bağışlamamış dünyaya günahlarımızı bağışlamamış bizi bu dünyadan aparmasın. Muhammed Ali Muhammed xatına bizim bu naqabil olan əməllərimizi qəbul eləsin. Allah bi abri Muhammed ve bi ihtiram Zəhra bizə tövfiq, ibadət, itaat, təqva, vəra əta eləsin. Allah Muhammed Ali Muhammed xatına bizi rəhmi ilə müdarə eləsin. Allah özünə baxıb bizim əməllərimizi qəbul eləsin. Muhammed Ali Muhammed xatirinə bizdən baş verən günahları səhv ucundan başa düşmə